Bugün bizim 6 aylık yekunlarımız bütün başka ölkələr kimi o kadar da müsbət deyil. İqtisadiyyat tənəzzülə uğrayıb. Düzdür, tənəzzül o kadar da büyük deyil, 2.7%'dir. Bu sözleri Prezident İlham Əliyev iyulun 29-unda Şəkidə koronaviruslu xəstələrin müalicəsi üçün nəzər tutulan modul tipli xəstəxananın açılışında çıxış edərkən deyib. Amma bu il üçün bizim planlarımız çox böyük idi. Buna baxmayaraq heç bir sosial layihə ixtisar edilmir və edilməyəcək. Əksinə, həm xəstəliklə mübarizəyə, eyni zamanda xəstəlikdən əziyyət çəkən insanların maddi vəziyyətinin yaxşılaşmasına bu qədər vəsait xərclənib və xərclənəcək. Yüz minlərlə insan dövlət tərəfindən maddi dəstəklər əhatə olunub. Biz xərclərimizi artırmalı oluruq və büdcə xərclərimizə yenidən baxmalıyıq. Çünki bu məqsədlər üçün əlavə vəsaitin cəlb edilməsi qaçılmaz olacaq. Bu vəsait əlbəttə büdcədə nəzərdə tutulmamışdır. Ona görə yəqin ki, büdcəyə dəyişiklik ediləcək və hesab edirəm bu düzgün addımdır. Çünki hazırda bizim üçün birinci dərəcəli məsələ insanların sağlamlığı, onların həyatıdır deyə dövlət başçısı əlavə edib.